saat 2-3 idi, birdən elə qatırlar qopdu, elə bir yer çıxdı, bir də gördük, gəldi, oradan külək uçurdu, 19 mərtəbənin üstündən uçurdu, götürüb külək vurdu sağdımın üstünə, qarabı tutuldu, evin orasının içərisində qarabı tutuldu. Əsən güclü külək Göyçay şəhərinin Şəhriyar küçəsində 5 mərtəbəli yaşayış binasının dam örtüyünü qopararaq həyətdə dayanan VAZ-2107 markalı avtomobilin üzərinə salıb. Nəticədə rayon sakini Agil Seyidova məxsus nəqliyyat vasitəsi yararsız hala düşüb. Maşımın üstünə töküb dam örtüyü, maşımı da əzib yararsız vəziyyətə qoyub, özünüz gördünüz. Şirifin dam örtüyü birbaşı üstünə düşüb, hər yerin banı, bağacın, kapodun, böyrlərin hər yerini əzib da, təkərdən belə bax. Şüşələrin hamısı qırıq-qırıq gedir. Dam örtüyü ağaçların üstünə düşüb, o iri budaqları qırıb salıb hamısını maşının üstünə. Maşın tam şəkildə yatıb. Güclü külək rayonun Nizami küçəsindəki 5 mərtəbəli yaşayış binasının dam örtüyünü isə yaxınlıqdakı həyət evlərinin üzərinə aşırıb. Fərdi yaşayış evlərinin üst örtüklərinə ziyan dəyib. Çinar ağaclarının iri budaqları küləyin təsirinə dözməyərək qırılıb yerə düşüb. 5-in yarısında bir möhkəm güclü şaqqıltı oldu. Oyandım, pəncərədən gəlib baxdıq, gördük ki, Çinarın qanadı ilə birgə dam örtüyü, promoy hamısı bizim maşının belindədir. Maşında xırt xəşil olubdur. Rayon Fövqəladə Hallar Komissiyasının üzvləri ərazilərə baxış keçirib, dəymiş ziyanın miqdarı araşdırılır. Nərmin İbrahimova, Göyçay.